Salam, xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Milli Şuranın mitinginə icazə verilmədi. Lotu Quli axtarışa verildi. Karen Kazaryan 20 il azadlıqdan məhrum edildi. Milli Şuranın martın 2-sində keçirmək istədiyi mitingə icazə verilməyib. Bu haqda Bakı Şəhər İcra Hakimiyyətinin cavab məktubunda deyilir. Buna səbəb kimi Milli Şuranın yanvarın 19-unda keçirdiyi miting zamanı yol verilmiş qanun pozuntuları göstərilir. Milli Şuranın martın 2-sində keçirmək istədiyi mitingə icazə verilməyib. Bugün Bakı Şəhər İcra Hakimiyyətinin cavab məktubunu təşkilatçılardan Vidadi Məhərrəmov və İlham Hüseyn götürüb. Məktubda qeyd olunub ki, Milli Şuranın yanvarın 19-unda keçirdiyi mitingdən dərhal sonra bəzi toplantı iştirakçıları tərəfindən yol verilmiş qanun pozuntuları, İctimai təhlükəsizlik əleyhinə olan əməllər törətmələri və polisin qanuni tələblərinə qarşı tabesizlik göstərmələri şəhər sakinlərinin haqlı narazılığına, Bakı Şəhər İcra Hakimiyyətinə və hüquq mühafizə orqanlarına çoxsaylı müraciətlərinə səbəb olub və bu haqda müraciətlər hələ də davam etməkdədir. Bununla əlaqədar Bakı Şəhər Baş Polis İdarəsi tərəfindən Bakı Şəhər İcra Hakimiyyətinə müvafiq müraciətlər ünvanlanıb. Bu da miting təşkilatçılarının sərbəst toplaşmaq azadlığı haqqında qanunun 12-ci maddəsində nəzərdə tutulmuş vəzifələri yerinə yetirmək imkanında olmadıqları qənaəti yaradır. Qeyd olunanları və sərbəst toplaşmaq azadlığı haqqında qanunun 7-ci maddəsinin 1-ci hissəsini nəzərə alaraq 2 mart 2019-cu il tarixdə Bakı Şəhər Yasamal rayonu Mirəli Seyidov küçəsi 3155-ci məhəllədə yerləşən Yasamal rayon idman sağlamlıq kompleksinin stadionunda planlaşdırılan miting məqsədə uyğun hesab edilmir. Blogger Mehman Hüseynovun azadlığa çıxacağı dəqiq vaxt bəlli oldu. Bu barədə açıqlama verən Əfv Komissiyasının üzvü Əl-Məmməd Nuriyev bildirib ki, Mehmanla bağlı heç bir problem qalmayıb. Hazırda həbsdə olan blogger Mehman Hüseynovun azadlığa çıxacağı dəqiq gün məlum olub. Konstitusiya Araşdırmalar Fondunun prezidenti Əfv Komissiyasının üzvü Əl-Məmməd Nuriyev açıqlamasında bildirib ki, Mehman Hüseynov martın 2-sində azad olunacaq. Onun cəza müddəti martın 2-sində bitir və Mehman Hüseynov həmin gün axşam saat 18:00-a qədər azadlığa buraxılacaq. Əl-Məmməd Nuriyev bildirib ki, Mehman Hüseynovun səhhətində hər hansı problem yoxdur. Bu məsələ bitib, onunla bağlı hər hansı problem qalmayıb və martın 2-si o azadlığa çıxacaq. Ermənistan Göy Məscidin UNESCO-nun siyahısına daxil edilməsi üçün müraciət edəcək. Bunu İrana səfəri zamanı Ermənistan baş naziri Nikol Paşinyan deyib. Ermənistan İrəvandakı Göy Məscidin UNESCO-nın Ümumdünya Mədəni İrs siyahısına daxil edilməsinə dair müraciət hazırlayıb. Bu barədə İranda səfərdə olan Ermənistanın başnaziri Nikol Paşinyan İrna agentliyinə müsahibəsində bildirib. O deyib ki, bununla bağlı İran tərəfi ilə birlikdə iş aparılır və bəzi korrektələrdən sonra UNESCO-ya müraciət ediləcək. Paşinyan əlavə edib ki, bu İranla bu məsələ ilə bağlı ilk əməkdaşlıq deyil. İranın səyləri sayəsində müqəddəs Fadey və Müqəddəs Stepanus manastırları UNESCO-nun siyahısına daxil edilib. Azərbaycanlı qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifov Rusiya polisinin hədəfinə çevrilib. Lotu Qulinin Uralda bazarları ələ keçirmək istəyi Rusiya polisinin ürəyincə olmayıb. Qanuni oğru axtarışa verilib. Azərbaycanlı qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifovun adamları Rusiyada arzu olunmaz şəxslərə çevrilir. Məlumata görə Uralda Azərbaycanlı avtoritetin dəstəsi vəziyyəti nəzarətə götürmək üzrədir. Həmçinin Uralda konkret olaraq Sverdlovsk əyalətində Lotu Qulinin adamları xüsusi biznes məkanlarında və bazarların böyük qismində çirkli pulların toplanmasına nəzarət edirlər. Rusiya hüquq mühafizə orqanları güman edirlər ki, yaxın gələcəkdə Uralda kriminal qruplaşmalar arasında yeni müharibə olacaq. Bu səbəbdən hazırda Sverdlovskda polis xüsusi rejimdə çalışır. Həmin əyalətə yeni polis rəisi təyin edilib. Regionun hüquq mühafizə orqanları açıq bildiriblər ki, onlar üçün ən böyük təhlükə Azərbaycandan olan kriminal qüvvələrdir. Qeyd edək ki, Rusiyada Lotu Quli ilə bağlı axtarış elan edilib. Moskvada Xocalı soyqırımı ilə bağlı aksiya keçirməyə cəhd edən azərbaycanlılar məhkəməyə çıxarılıb.
Moskvada Xocalı soyqırımının il dönümü ilə bağlı aksiya keçirməyə cəhd edərkən saxlanılan azərbaycanlı gənclər məhkəməyə çıxarılır. Məlumata görə Moskva məhkəməsi bir qrup azərbaycanlı gəncin barəsində işə baxacaq. Onların barəsində ictimai asayişi pozmaq ittihamı elan olunub. Məhkəmənin Azərbaycan vətəndaşları barəsində sutkalıq həbs, inzibati cəza və ya ölkədən deportasiya qərarı çıxaracağı ehtimalı var. Qeyd edək ki, dünən Xocalı soyqırımının 27-ci il dönümü münasibətilə bir qrup azərbaycanlı gənc Moskvada flashmob etməyə cəhd ediblər. Paytaxtın mərkəzi küçələrində avtoyürüş etməyə cəhd edən Moskva ali məktəblərində təhsil alan azərbaycanlı tələbələrdən ibarət bir qrupu polis tərəfindən saxlanılıb. Onları polis bölmələrinə aparıblar. Rusiya vətəndaşı olanlar azadlığa buraxılıb. Azərbaycan vətəndaşı olan gənclər isə saxlanılıb. Gürcüstan ombudsmanı yerli azərbaycanlıların müdafiəsinə qalxıb. O, Təhsil, Elm və Mədəniyyət Komitəsinin sədri Maryam Cəşinin ötən gün yerli azərbaycanlılarla bağlı səsləndirdiyi fikirləri sərt tənqid edib. Gürcüstan ombudsmanı Nino Lomcariya Parlamentin Təhsil, Elm və Mədəniyyət Komitəsinin sədri Maryam Cəşinin ötən gün yerli azərbaycanlılarla bağlı səsləndirdiyi fikirləri sərt tənqid edib. Maryam Cəşi Azərbaycanda yaşayan gürcülərin və Gürcüstanda yaşayan azərbaycanlıların bərabər hüquqlara malik olmalı olduğunu söyləyib. Nino Lomcariya deputatın bəyanatında yanlış fikirlərin olduğunu hesab edir. Stat, Gürcüstanda yaşayan etnik azərbaycanlılar bu ölkənin vətəndaşlarıdır. Gürcü və digər millətlərdən olan vətəndaşlarla eyni hüquqlara malikdirlər. Gürcüstan vətəndaşlarının etnik mənsubiyyətə görə bölünməsi olduqca ədalətsiz və yol verilməzdir. Etnik azlıqlar da daxil olmaqla vətəndaşlarımızın hüquqlarının müdafiə olunması dövlətimizin vəzifəsidir və biz bunu Azərbaycan və ya digər dövlətlərdə olduğu kimi etməli deyilik. Erməni diversant Karen Kazaryanın cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Məhkəmənin qərarı ilə Karen Kazaryan 20 il azadlıqdan məhrum edilib. Gəncə Ağır Cinayətlər Məhkəməsində erməni diversant Karen Kazaryanın cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Karen Armeni Kazaryan Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin həyat və sağlamlıq əleyhinə olan cinayətlər, iqtisadi fəaliyyət sahəsində olan cinayətlər, ictimai təhlükəsizlik əleyhinə olan cinayətlər, dövlətin konstitusiya quruluşunun əsasları və təhlükəsizliyi əleyhinə olan cinayətlər, idarə etmə qaydası əleyhinə olan cinayətlərdə təqsirli bilinib. Məhkəmə müəyyən edib ki, Karen Kazaryan Ermənistanın xüsusi xidmət orqanlarına vermək məqsədi ilə 15 iyul 2018-ci il tarixdə gecə saat 01 radələrində Ermənistan Respublikasının silahlı qüvvələrinin istintaqa məlum olmayan iki hərbi qulluqçusu ilə Qazax rayonunun Kəmərli kəndi istiqamətindən Azərbaycanın gömrük sərhəddindən gömrük nəzarətindən kənar qoşunların təmas xəttindəki minalanmış tikanlı məftil və mühəndis maneələri ilə təchiz olunmuş sahədən keçirib. Bugün keçirilən prosesdə erməni diversanta hökm oxunub və o 20 il müddətinə azadlıqdan məhrum edilib. Azərbaycanlı vəkil Fuad Ağayev Avropa Parlamentinin İnsan Hüquqları üzrə alt komitəsində Azərbaycanda insan hüquqlarını müdafiə edən vəkillərə təzyiqlər haqqında bəyanatla çıxış edib. 2019-cu il fevralın 19-da Azərbaycanlı vəkil Fuad Ağayev Avropa Parlamentinin İnsan Hüquqları üzrə alt komitəsində insan hüquqlarını müdafiə edən vəkillərə təzyiqlər haqqında dinləmələr çərçivəsində çıxış edib. O öz çıxışında bildirib ki, Azərbaycan vəkillər kollegiyası son 20 il ərzində pisdən daha pisə doğru yol qət edib və təəssüf ki, bu gün ən pis vəziyyətdədir. Azərbaycan hökuməti bu qurum vasitəsilə siyasi cəhətdən həssas işlərlə məşğul olan vəkillərə hüquq müdafiəçilərinə təzyiq göstərir. Vəkillərin hüquq müdafiəçilərinin vəkillər kollegiyasına qəbulu və ondan kənarlaşdırılması məsələsində siyasi qərəz var. Risk ondadır ki, bütün bunlar milli məhkəmələrdə, habelə Avropa Şurası və Avropa İnsan Hüquqları Məhkəməsi ilə işlərdə əməkdaşlıq edən insan hüquqları sahəsində azərbaycanlı vəkillərin tamamilə yox olmasına gətirib çıxaracaq deyə Fuad Ağayev bildirib. O öz çıxışını bir sıra tövsiyələrlə yekunlaşdırıb. Azərbaycan hakimiyyəti vəkillər kollegiyasının müstəqilliyini təmin etməli. Avropa İnsan Hüquqları Məhkəməsinin vəkillərin vacib rolu və vəkillər kollegiyasının müstəqilliyi haqqında qərarlarını icra etməlidir. Beynəlxalq ictimaiyyət hakimiyyətdən insan hüquqları üzrə vəkillər Əsabəli Mustafayev, İntiqam Əliyev və Ənnağı Hacıbəylinin səfər qadağalarını ləğv etməsini tələb etməlidir. Avropa İttifaqı və Avropa Şurası vəkillər kollegiyasının rəyasət heyəti ilə əməkdaşlığa son qoymalı və ya dayandırmalıdır. Belə ki, bununla onlar kollegiyanın rəhbərliyinə dəstək verirlər.
vəkillik müstəqil fəaliyyət göstərənə qədər onlar yalnız ayrı-ayrı vəkillərlə əməkdaşlıq etməlidirlər, deyə Ağayev qeyd edib. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.